Amin salam dostlar, kanala videoma xoş gəlmişsiniz. Bugün sizlə bir yerdə getdiyim təcrübə proqramlarından danışacağım və ümumiyyətlə tələb olarkən təcrübə proqramlarını necə iştirak eləməliyik və onları haradan tapa bilərik və s. bunun haqqında danışacağım. Mən Şadiyə, Unique Computer Elmləri 2-ci kurs tələbəsiyəm. Kanalımda daha çox dizaynla bağlı videolar hazırlayıram və ümumiyyətlə tələbə olmaq, iş tapmaq ilə bağlı, yeniliklərlə bağlı çalışıram. Məni Instagram səhifəmdən izləyə bilərsiniz, oradan mənə yaza da bilərsiniz suallarınızı. Mən ümumiyyətlə iki təcrübə proqramında olmuşam. Biri kamera satışı ilə bağlı olan bir şirkət idi. Daha sonra bu reklam agentliyinə döndü və orada 3 aya yaxın təcrübə keçmişəm. Bu da eləyir 2023-ün iyul, avqust, sentyabrın ortalarına qədərki bir dövr. Daha sonra Unique Startup Incubator'ın Innaturn adlı təcrübə proqramında iştirak eləmişəm və Innaturn'ın sonunda Unique Startup Incubator'da işçi kimi işləməyə başlamışam və SMM üzrə, grafik dizayn və SMM üzrə və Unique Startup Incubator'ın sosial media şəbəkələrini idarə edirəm. Aynı zamanda onlar üçün posta hazırlayıram, videolar çəkirik və s. Biz burada nə edirik? Biz burada startup yetişdiririk. Yəni sizin bir ideyanız varsa, bunu gerçəkləşdirmək istəyirsiniz, investisiya almaq istəyirsinizsə, biz burada ona kömək edirik, inkubasiya mərkəzi və Unique tələbələr də qoşula bilir, tələb olmayanlar da qoşula bilir və bu şəkildə burada startuplarla yenilikçi bir ortamda işləyirik və bu çox yaxşı bir şeydir. Yəni yeniliklərdən xəbərimiz olur. Yəni ümumiyyətlə bu startup ekosistemi çox özünü yeniləyən bir sahədir. Buna görə mənə də çox maraqlı gəlir bu işin içində olmaq. Yəni sosial media tərəfini də idarə eləmək, eyni zamanda postlarını da hazırlamaq. Biz burada innovasiya ilə bağlı təcrübə proqramında keçmişdik, daha sonra isminin öyrəndik, dizaynla bağlı bəzi şeylər öyrəndik və hal-hazırda onu davam edirik. Proqramımız Teknisdə də var bu arada. Təcrübə proqramlarını tapmaq üçün mən sizə çox tövsiyə edərdim. EduMap-ə baxasınız. EduMap-də çox təcrübə proqramı olur və bir sürü sahəyə aid olur bunlar. Ondan sonra CV istəyən yerə CV, portfolio istəyirsə, əgər dizayner kimi müraciət edirsə, portfolio göndərsiniz. Onlar sizə sonra geri dönüş edirlər. Etməyənlər də olur, amma edənlər də olur. Bunun üçün mailinizi çox tez-tez yoxlamağınızı tövsiyə edərdim. Daha sonra müsahibə mərhələsi olur. Əgər siz seçilirsinizsə, müsahibə mərhələsinə çağırırlar. Müsahibə mərhələsini də keçdinizsə, artıq təcrübə proqramına başlamış olursunuz. Təcrübə proqramlarının bəzilərində bunu rəsmiləşdirirlər, yəni sənəd imzalaya bilərsiniz, bəziləri eləmirlər, amma sonunda siz sertifikat referansla təmin eləyirlər bəziləri, yəni referans istəsəz verərlər yəni, amma verməyən yerlər də var, amma sertifikat olmağı yaxşıdır ki, siz bunu əlavə edə bilərsiniz özünüz üçün və CV-nizə də bunu yaza bilərsiniz. Ümumiyyətlə, əgər siz tələbəsizsə, təcrübə proqramı çox önəmlidir, çünki hər hansı bir yerə iş üçün apply eləyəndə orada sizin təcrübənizə baxırlar və tələbənin təcrübəsi təxmin edərsiniz ki, yoxdur, çünki oxuyur. Bunun üçün bir neçə ay belə olsa bu kimi təcrübə proqramlarında iştirak eləmək çox önəmlidir. Eyni zamanda könüllülük işlərində də iştirak eləmək önəmlidir. Bu da sizin təcrübənizə müsbət təsir eləyir. Bu şəkildə deyirəm, videomu bəyəndiniz. Videomu bəyəndinizsə bəyənmək, kanalıma abunə deyilsinizsə abunə olmağı unutmayın. Digər videolarda görüşərik. Özünüzə çox-çox yaxşı baxın. Hələlik.